Dəyərli müştərilərimiz, xoş gördük bir daha hər birinizi. Xırdalanda bu gözəl kompleksdə, tam mərkəzdə, Köhnə bazarın tam yaxınlığında hər bir şəraiti olan bu kompleksdə 2 dənə mənzil sizə çəkib təqdim eləyəcəm. Xırdalan tam mərkəzidir, yeraltı qarajı var, geniş parkı var. Bütün kompleksdən çıxmadan bütün avadanlığınıza alacağınız bir kompleksdir. Hər bir şəraiti var. Keçək bir-bir mənzillərimizlə sizi tanış eləyək. Daxil olduq, dəyərli müştərilərimiz. Mənzilimizə, mənzilimiz təzə təmirdən çıxıb, yaşayış olunmayıb. Pərdəsi qəşəng çılçırağı. Burada tvizlet yeridir. Təmir də göz qabağındadır. Gözəl bir təmir olmuş mərtəbədir. Mərtəbə də ideal. 9-un 4-ü. Orta mərtəbədə küncə düşmür. Qaz, su, işıq fasiləsizdir. Yeraltı qarajı, yeraltı qarajdan birbaşa mənzilə daxil ola bilərsiniz. Çox gözəl, möhtəşəm bir təmirdir. Foyesinə bax, giriş hissəsinə bax. Qardaş, qəşəng bir təmir, qəşəng bir dizayn verib. İşıqlandırması superdir. Çox qəşəng işıqlandırması var. Qanuni 2 otaq və buradan mənzilimizin yataq otağı yerləşir. Yataq otağının da pərdəsi, çılçırağı, hamısı öz qaydasındadır. Deməli, Heydər Əliyev prospektinin düz üstündədir bu bina. Keçək oradan da eyvandan göstərəcəm oranı, prospekti. Deməli, gəl sanitar qovşaqdan mətbəximizi çəkək. Sanitar qovşağımız, qapılarımız ağ qapıdandır və təmirdən yeni çıxıb, yaşayış olmayıb. Sanitar qovşağımız burada yerləşir və mətbəxi. Burada mənzilimizin mətbəxi, mətbəx mebelləri quraşdırılıbdır. Sistemi demir kimi kombidir. Kupça əldə, ipotekaya tam yararlıdır bu mənzilimiz. Və keçək eyvan hissəsinə. Gəl bəri, əziz qardaşım. Eyvan hissəsidir. Buradan necə görsənəcək, görsənməyəcək. Heydər Əliyev prospekti. Leydi. Və burada bu binanın həyətyanı sahəsidir və boyha boy oradan başa qədər yeraltı qarajı var. Start qiymət 113 min. Bizim səhifədən gələn müştərilərimiz üçün endirim var. Normal ölçüdə endirim eləyəcəm bizim səhifədən gələn müştərilərimiz üçün. Günün istənilən vaxtı baxmaq olar. Allah alana satana xeyir versin. Bugünlük bu qədər, sağ olun, var olun.